Adama bir sen de yandırır. Spitskaynan şey. Eləmə də, o zarf atar edəcəyini söyləməzsin də. Yo, həqiqətən adamı sən çox pis yandırır ki, bu qədər əziyyət çəkirsiniz, mahnılar götürürsünüz, mahnılar bəstələtdirirsiniz, nə biləm, gecə gündüzünüzə qatırsınız ki, burasını belə oxuyun, burasını belə oxuyun. Buraxırsınız, amma trenddə olan mahnılara bir dənə bax. Bu mahnı haradasa bir 20 gün trenddə oldu. Yox, indidən gedmir də söhbət. Yəni sən trendinlə o trend 1-4-də, sənə misal üçün qulaq asan tamaşası başqa tamaşaçıdır. Amma baxırsan ki, elə bir dənə mahnı buraxırlar. Misal üçün də indi zövqlər müxtəlifdir. Mənim üçün Dağlar Oğlu Dağlar mahnısının trend olmağı, onun üstündə hələ müğənnilərimizin bir-biri ilə aralarında olan konfliktləri, o, bilmirəm, qardaşın adı nə idi, oyna Şəbnəm Tozlu, biraz mübahisələr oldu. Bu dedi, mən belə oxumuşam, Vəfa Şərifovu dedi, mən oxumuşam. Yəni, bu elə də mahnı döyür ki, deyəsən ki, bunun üstündə Michael Jackson mahnısı döyür də, ki, bunun üstündə qırğın getsin. Valla, mən Vəfa Şərifovun iflasında qulaq asmışam, ona yaraşıb. Vəfa Şərifova yaraşıb. Amma... Vəfa mahnısı da o? Yox. Ondan qabaq bir kişi oxuyub deyəsən, adını bilmək, adı yəqin Dağlar Oğlu. Ayaz Allah verdiyib. Onu bilmirəm. Hə, nə bilim. Ayaz Allah verdiyib. Şəbnəm xanım niyə dağ verirdi mahnı? Şəbnəm xanım da oxuyub. Şəbnəm xanım papuridə ifa edib o mahnını. Ona görə nəsə Ayaz bəy tərəfindən deyəsən, narazıçılıq olub. Papuriyə də yoxdur. Əslində, yəni, nəyi pisdir ki də, yəni sənin mahnının hansı papuri mahnısına salınmağı, deməli mahnının uğurudur. Və müğənnilərin toylarda sənin mahnını oxumağı deməli uğurdur. Nə elə ifaçılar var ki, istəmir də, yəni mən nə deyim. Amma mənim fikrimcə daha da yaxşıdır ki, yəni... Sən mahnını kim soxursa, oxusan reaksiya verəksən? Əgər icazə alıbsa, niyə də yox? Yaxşı, icazə almayın, oxuyun. Sonra yadına çıxıb ki, ayda icazəm baxışa. İcazə almamaq örməzsizlikdir. Çünki başıma gəlib sonuncu dəfə də elə olmuşdu, yazdım. O da necə? TikTokda yəni baxırdım videolara, aa, mən mahnım çıxdı üzə ki, başqa bir ifaçı tərəfinə ifa olunub. Belə istər-istəməcək, insanda biraz o təşviş hissi var ki, ən azı hörmət məqsədindən yaza bilərsən ki, icazə olar ifa edeyim, mən də elə bir ifaçıyam, vallaha deyirəm, mən də paxıllıq deyilən bir şey yoxdur. Deyirəm, hə, ifa eləyə bilir də, yəqin ki, ya imkanı çatmıyıb, ya nədirsə bir şey, ifa eləsin. Amma durub ifa eləyib, paylaşıb, artıq izləyicilər maşallah yazır, siz nə gözə ifa eləmsiniz. Artıq mahnımız izlənir, yeni mahnımız. Mən də gecə saat neçə, 2 falan radələr olardı. Götürdüm, yazdım direktə ki, bəs bu mahnı mənim mahnımda da, icazəsiz necə ifa eləyə bilərsiniz? Dedi, bizə studiyadan veriblər mahnını ki, ifa eləyə bilərsiniz də, yəni sahibsiz mahnılardan da. Anonim mahnı. O mahnı üçün o qədər əziyyət çəkmişdim, o qədər araşdırma aparmışdım ki, fərqli bir üslubda mahnı olsun da. O da belə oldu, yəni mən də işlədiyim şirkətə yazdım, YouTube şirkətə. Ki, yəni qaldırılsın. Qaldırılsın onun səhifəsindən. İcazə alınmayıb. Təsəvvür, icazə alınmayıb. Özü mənə deyir ki, studiyadan götürmüşəm. Dedilər ki, sahibsiz mahnıdır. Necə yəni? Bir şey ki, bunu YouTube-da paylaşmışsam və altında Sədəf Budaqovanın mahnısı çıxır ki, Sədəf Budaqovanın aranjman da mahnıda. Necə ola bilər o? Studiyada onun olur da orada. Harada xeyb ki, orada. Yox, sən oxuduğun studiyada qalıb o mahnı, onu götürür. Gedib çıxartdırmağa nə var ki minusu? Mən o mövzuda çox əziyyət çəkmişəm, yəni çox əziyyət çəkmişəm, icazəsiz oxuyublar, oradan atmışam telif, yəni ondan çox əziyyət çəkmişəm mən o mahnı, yandamayam o mahnısına görə. Yəni o elə mahnı ki, o qədər baxışı var onun. Hə də, ona görə də, 180 milyonluq mahnı gönlərdə adam oxuya bilər desən, fikirlər. İfa eləyirlər, sazda ifa eləyənlər olur, nə bilim, skripkada ifa eləyənlər olur. Və Alican oxuyub da, hə. Alicana başqası oxusa maraq olmaz. Çünki ilk onda işidilib, ilk onda sevilib. İkinci nəfərinin ifa eləməsi ola bilər ancaq məclislərdə, toylarda falan. O mahnı məndən qabaq oxuyublar amma. Mən üstüdə işləyib. Bəli, Əskər Qazaqlı var, aradasa bir 15 il bundan qabağın mahnısı da oxuyub. Aa, hə, bildim, bəli. Əskər Qazaqlının mahnısıdır, bəli. Mən o mahnını icazə aldım, o mahnını verdi mənə. Keçirdim öz adıma da bütün mahnını. O da mənim pasportumdur. Yəni o mahnı həqiqətən mənim...
Nəsə olmasa 5-10 mağa hörmət elədin ona, yoxsa yox, mağını partlamış. Valla, sən elə adam deyil o əslində. Yox, elə adam deyil. Həmişə yaxşı adamlara... Hər şey gəlir pula bağlı, ilahi. Yaxşı adamlara niyə həmişə deyilər ki, o elə adam deyil? Çünki bilir ki, bu, o elə adam deyil, sən belə adamsın. Yox, mən bir söz deyim də, o bəlkə də hiss eləyir ki, Alican, əskərə pul təklif eləsə, dostluqlarında problem ola bilər. Dostundur. Təbii ki, münasibətimiz var, salam, sağ olunuz var. Əskəri mən də tanıyıram, salamlayıram. Çox mərifətli, çox qanacalı insandır, buradan salamlayıram özümdə. Hər şey pul deyil. Yəni, mən ondan sadəcə icazə aldım, pul təklif eləmək. Sadəcə icazə aldı ki, onlar... Çünki mən bilirəm ki, misal üçün, Elvin Mirzəzadəni düşünmənim hansı var da, o da nə qədər baxışlar yığdı. Mən deyərdim, Elvinin də feçatı oldu da, yəni həmin mahnısı. O mahnını, mənim Elvinlə münasibətim var, onun üçün bilirəm ki, 100 dollar xərc olub o mahnını. Aranjmanla? Yox, ümumi o mahnını 100 dollara alıb. Bir dənə cavan uşaq olub kimsə. Elmətin Səfərlidən alıb, mən bəli, bilirəm, tanıyıram, Elvin də münasibətim var uzun illərdir. Elmətdinə mən də mahnı almışam. Düzdür, oxşuyub mahnılarımız. İfaçının o şansı gətirməkdən də əlavə. İfaçı onu elə təqdim eləyib ki, tamaşaşı istər-istəməz dinləyiblər onu. Bir də ki, reklamı da önəmlidir. O paylaşıb, bu paylaşıb. Sevilib ki, başa düşdünüz, yəni sevilib ki, paylaşıb da. Hə, çünki Elvinin öz tərəfində o mahnısı məncə elə də bir reklam gedirir. Elə də yox, vabşi reklam qoyulmuyor. Nə Elvin mahnısı, nə də mənim mahnımı. Bir qəpi, bir qəpi ya, yəni Elvin.